Kurdun yuvan meskenim sen, anam doğma vetenim sen. Ayrılar mı könül canlar, Azerbaycan, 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 Azerbaycan. Allah bayrağımızı uca eləsin. Allah xalqımızı, millətimizi uca eləsin. Allah düşmənlərimizi zəlil eləsin. Erməni qəsbkarları məhv eləsin. Yaşasın Azərbaycan ordusu. Azərbaycanın qüdrətli ordusu. Qurban olum xalqıma, millətimə, torpağıma. Gün o gün olsun ay hacı. Belə toyları Qarabağımızda keçirdək. İnşallah. Oradakı məscidlərdən Allahu Əkbər sədası ucalsın göylərə. Allah bu xalqın düşmənlərin rüsva eləsin. Necə ki onlar hər yerdə rüsva idilər. Tural bəy, toy necə gedir? Əla, Allahımızdan razı olsun. Allah sizdən də razı olsun, qardaşım. Var olasın inşallah. O gün olsun, elə oğullara ata olasınız ki, övladlarınız dünyanın ən böyük səhnələrində bayrağımızı ucatsınlar inşallah. Dostlara nəsə ürəyinizdə sözünüz olar, birdən buyurun. Allah hamısının canı sağ olsun. Gələn qonaqlar var olsun. Allahımıza kömək olsun. Çox sağ olun. Gürültülü alqışlar gəlsin bəyimizə. Allah bəyimizi xoşbəxt eləsin. Allah sizləri... Yetib kömsər bulağına, can verib cənnət bağına, çatanlara... Salam olsun. Tural, sənə salam olsun. Sən bizlənsən burada. Sənin toyun mənim yadımdadır. Mən oxumuşam sənin toyunu. Sən toyunda bayrağa bürünmüşdün. Biz Azərbaycan nəğməsi oxuyurduq. Sabah mən ölsəm, mənim nəşim bayrağla qəbrə getməyəcək. Çox bu bayrağı əlimdə qaldırmışam. Amma onunla qəbrə getməyəcəm. Lakin sən toyunda da bayrağa büründün. Öləndə də bayraqla getdin qəbrə. Məqamın uca olsun, qardaşım. Allah səni və bütün şəhidlərimizi, o çox sevdiyin, məni toyva çağırmışdın ki, mən orada İmam Hüseynlən oxuyam. Həzrət İmam Hüseynlə sizi qonaq eləsin. Ruhunuz xalqımıza, millətimizə, dövlətimizə duaçı olsun. Allah Azərbaycanın müzəffər, qüdrətli ordusunu və rəhbərini qorusun. Allah bu xalqımızı qorusun. Bura gələnlərin əlindən, ayağından öpürəm ki, bunlar sənin qonağındılar. Bunlar şəhid qonaqlarıdırlar. Bunlar hamısı böyük məqam əldə eləyiblər ki, bugün gəliblər sənin ziyarəti və hər insana nəsib olmaz şəhidliyi məqamı və hər insana da nəsib olmaz şəhidi ziyarət eləmək. Bir daha ata və anavın qarşısında ədəblə onların əllərindən öpürəm. Sənin toyunda demədiyin sözləri bugün məzarın üstə deyirəm. Allah ruhunu bizlərə, xalqımıza duaçı eləsin. Azərbaycan, sənin öz sözündür bu. Sənin ürəyinin sözüdür bu. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Eşitdim, davadalaş salırmışsan getmək üçün. Ki mən getməliyəm, balamı da unutdun. Xanımı da, atanı da, ananı da, dedin hər şeydən üstün mən üçün vətəndir. Vətən sənə oğul deyib qardaş, bundan artıq nə dərdin? Məqamın uca olsun, ruhun qarşısında baş əyir.